Avqustun 9-undan 14-ünədək 96 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Bu barədə Mina Təmizləmə Agentliyindən işğaldan azad edilən ərazilərdə icra olunan əməliyyatlar barədə həftəlik hesabatında deyilir. Bildirilib ki, Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zənginar rayonlarının ərazilərində aparılmış əməliyyat axtarış tədbirləri zamanı 76 piyada əleyhinə, 5 tank əleyhinə mina və 194 partlamamış hərbi sursat aşkarlanıb.